Bugün 17 yanvar 2020-ci il Azərbaycanda parlament seçkilərinin, növbədənkənar parlament seçkilərində təbliğat, təşviqat döneminin başlandığı bir gündür. Və mən öz namizədliyimi Qaradağ Binəqədi Yasamal 12 saylı dairəsindən irəli sürmüşəm və qeydiyyatdan keçmişəm və mənim arzum bu idi ki, məhz 17-sində, məhz təşviqat dönəminin başlanğıcında öz təbliğatımın, öz kampaniyamın startını məhz bu binadan, yəni Azərbaycan Respublikasının, Azərbaycan Cumhuriyyətinin elan olunduğu bir binadan insanlara səslənim. Çünki 102 il öncə Azərbaycanın qurucu ataları, Cumhuriyyətin qurucu ataları Azərbaycanı çağdaş Avropa yönümlü bir ölkə kimi, bir respublika kimi görmək istəyirdilər. Amma son illər Azərbaycanda baş verən proseslər onu göstərir ki, Azərbaycanda cümhuriyyətçilik dəyərləri, respublikaçılıq dəyərləri getdikcə aşınır və respublikaçılıq dəyərləri arxa plana çıxır. Ona görə də bu binadan müraciətimin ilk hissəsində onu demək istəyirəm ki, seçicilər mütləq seçkilərə gəlsinlər. Bizim əsas hədəfimiz, əsas məqsədimiz seçiciləri seçkilərə gətirməkdir. Çünki bu seçkilərdə əsas rəqib heç hakim partiyada deyil. Çünki onların nüfuzu da yoxdur, onlara səs verən insanlar da yoxdur. Sadəcə siz seçkilərə gəlməsəniz hakim partiyanın, hakimiyyətin imkanı olacaq ki, seçkiləri saxtalaşdırılsınlar. İlk olaraq hamınızı seçkilərdə aktiv iştirak eləməyə çağırıram. 102 il öncə gördüyünüz bu zalda Azərbaycan Demokratik Respublikasının təsis olunması imzalanıb. Bu zalda həmin təsisatı imzalayan insanlar Azərbaycanın gələcəyini parlaq, insana xidmət edən bir dövlət kimi görmək istəyirdilər. Bizim də bugünkü cümhuriyyətçilərin də ən böyük arzusu Azərbaycanı dünya ölkələri arasında, inkişaf eləmiş ölkələr arasında görmək, Azərbaycanın insan sifətli bir dövlətə çevirmək. İnsana xidmət edən, vətəndaşa xidmət edən bir dövlətə çevirməkdir. Bunun üçün 9 fevral seçkiləri çox önəmlidir. Bu seçkilərdə 12 saylı Qaradağ Binəqədi Yasamal seçki dairəsindən hamınızı səs verməyə dəvət edirəm, ora gəlməyə dəvət edirəm və mənə səs verməyə dəvət edirəm. Siz səs verin ki, mən də sizin səsinizi qoruyum.